Hüseyin Cavid, Maral faciəsi. Əsər 4 pərdədən ibarətdir. Hadisələr Qafqaz şəhərlərindən birində baş verir. 1-ci pərdə. Hadisələr Turxan bəyin evində baş verir. Maral otağa gəlib, pəncərələrdən birini açıb bayrə baxır. Bülbüllərin səsini dinləyir. Dindar bir qadın olan Nazlı gəlir. 16 yaşlı Maralla söhbətləşir. Maral Turxan bəyin hərəmi idi. Maralı gənc yaşında məcbur almış, onunla ailə qurmuşdu. Ailə qurandan üzü heç gülmür, könlü açılmırdı. Çox bikef idi. Biraz keçəndən sonra Turxan bəyin 30 yaşlı xidmətçisi Bayram gəlir. Ayaqlarını yerə vura-vura mahnı oxuyur. Daha sonra Turxan bəy gəlir. Maralı bikef görüb səbəbini soruşur. Maral ona yoldaşsızlıqdan şikayətlənir. Ona görə də bikef olduğunu deyəndə Turxan bəy cavab verir ki, qoy oğlum Cəmil, barcamdan gəlsin, onu evləndirəcəm. Onun yoldaşı ilə söhbət edərsən, darıxmarsan. Sonra Bayram gəlib xəbər verir ki, Nadir bəy gəlib. Turxan bəy deyir ki, gəlsinlər. Marala bir otağa göndərir. Turxan bəy ilə söhbət edirlər. Turxan bəyə son zamanlar yaman dəyişdiyini deyir. Sonra Cəmildən danışır, onu gələndən sonra evləndirəcəyini Nadir bəyə söyləyir. Bayram gəlib xəbər verir ki, Aşıq Sultan gəlib. Yanında yad bir adam da var. Gəlirlər. Bu yad adam Cəmilin dostu idi. Dağıstanlı Bəy Polad idi. Dəmir yol mühəndisi idi. Cəmil onların evində qalırdı. Turxan bəy Bəy Poladla Cəmil haqqında söhbət edir. Aşıq Sultan sazını gətirməyə gedir. Çıxır. Sonra Çingiz bəy ilə Arslan bəy gəlir. Çingiz bəy 32 yaşda bir zabit, Arslan bəy isə 25 yaşında gözəl simalı bir cavan idi. O Turxan bəyin qohumu idi. Gəlib bəy Poladla da tanış olurlar. Söhbət edirlər. Çingiz bəy divarda Şeyx Şamilin şəkilini görüb onu tərifləyir. Aşıq Sultan gəlir. Sazla başlayır oxumağa. Aşıq Sultan mahnısında Çingiz xanı cəllad kimi qələmə verdiyi üçün Çingiz xan aşığı oradan qovur. Deyir ki, Çingiz xan, Topal Teymur türk dünyasının böyük igidləridir. Başqa xalqlar öz hökmdarlarını qəhrəman adlandırır. Biz isə cəllad qatil. Bəy Polad ondan həmfikir olur. Sonra Bəy Poladla Çingiz yavaş-yavaş hazırlaşırlar ki, getsinlər. Bu sırada Bayram girib içərini gözdən keçirir. Çay qədəhlərini toplayır. Bir ikisini yerə düşürəndə Turxan bəy əsəbləşib qışqırır üstünə. Bayram ağlayıb deyəndə ki, 2 aylıq maaşımı istəmişəm, Bəy Polad hirslənib şilli ilə onu vurur. Sonra cibindən 2 qızıl çıxarıb Bayrama məcbur verir. Deyir ki, kişi ol, ağlama. Ağlamaq qadınlara məxsusdur. Turxan bəy ilə sağollaşıb gedirlər. Maral və Nazlı otağa gəlirlər. Maral otaqdan bir solmuş gül tapıb, onu özünə bənzədir. Sonra stolun üstündə salafanda bir gümüş qutu görür. Açıb içinə baxanda Arslan bəyə gəldiyini bilir. İstəyirlər bayramı çağırsınlar ki, tez çatıb versin. Görürlər ki, elə Arslan bəy özü tələsik otağa girir. Maral deyisinib qutunu əlindən salır. Əyilib qutunu və gülü götürüb Arslan bəyə verir. Arslan Maralın əl toxunduğu gülü götürüb deyir ki, son nəfəsməcən bu gülü qoxlayacam. Axı əvvəldən Maralı sevirdi. Talih onları ayrı-ayrı salmışdı. Arslan bəy gedir. 2-ci pərdə. 2 həftə keçir. Bajom da səhər vaxtı təbiətin qoynunda Cəmil bəylə Bəy Polad dincəlirlər. Söhbət edirlər. Bəy Polad Cəmillə Turxan bəydən danışır. Cəmili evləndirmək istədiyindən bəhs edir. Sonra Səltənət xanım gəlir. O Bəy Poladın 42 yaşlı həmşirəsi idi. Cəmil Cülonundan qızı Humayı soruşur. Səltənət deyir ki, nişanlısı Şahmar üçün məktub yazır. Bəy Polad zabit Şahmarı heç bəyənmədiyini söyləyir. Sonra aralda tüfəng səsi gəlir. Ovçu quşu ovlayır. Bundan təsirlənirlər. Bəy Poladla Səltənət qarşıdakı mənzərəni seyr etməyə gedirlər. Cəmil təkcə oturub dalğın halda fikirləşir. Humayı sevdiyi üçün fikir eləyir. Birdən Humay orada görünür.
Cəmil Humaydan onu sevib-sevmədiyini soruşanda, Humay deyir ki, səni ən yaxın qohumum, qardaşım kimi sevirəm. Cəmil isə deyir ki, mən səni Məcnun kimi sevirəm. Humay nişanlı olduğunu xatırladır. Bu vaxt Bəy Poladın xidmətçisi əlində bir teleqraf gəlir. Humay gəlin yanına ki, bəs Bəy Polad haradadır? Bu teleqraf ona çatmalıdır. Məktubu çatdırırlar Bəy Polada. Açıb oxuyur və səltənətə deyir ki, Şahmər bəy Peterburqda sevdiyi rus qızına görə özünü öldürüb. Gedirlər Humaya başsağlığı verməyə. Üçüncü pərdə. Bir ay keçəndən sonra hadisələr Barjomda davam eləyir. Artıq Cəmil xəstə yatağında uzanıb. Neçə həkimlər gətiriblərsə də dərdinə əlac edə bilməyiblər. Cəmil yatağında azarlı uzanıb sayıqlayır. Humay onun sevgisinə yox cavabı verdiyi üçün özünü günahkar bilir. Doktor gəlib resept yazır, hər şeyin qaydasında olduğunu deyib gedir. Sonra xidmətçi gəlib xəbər verir ki, advokat Nadir bəy gəlib. Nadiri Cəmil yatan otaqda qəbul edir. Səltənətə deyir ki, Humayı da otağa çağırsın. Nadir gəlib görüşür, Cəmili görüb ağlamsınır, gözlər yaşarır. Cəmlin ağzından çıxan hər sözə diqqət edir. Görür ki, ancaq Humayı sayıqlayır. Cənnət quşu uçdu deyir. Səltənət və Humay da gəlir. Bəy Polad onları Nadir bəy ilə tanış edir. Bir az sonra səltənətçi çıxır. Nadir bəy Polada deyir ki, Cəmil xəstə idi. Amma buna baxmayaraq, eşq xəstəliyinlə bugünə düşüb. Məncə, o Humayı, Humay da onu sevir. Çünki eşidib gördüm ki, ağzında ancaq Humay cənnət quşu sözləri. Gəlib qulaq asırlar. Görürlər ki, həqiqətən delədi. Bəy Polad qərarı alır ki, səltənət Humaya bir stəkan süd versin. Aparsın Cəmilə. Otaqda tək qalsınlar. Humay südü aparır. Cəmil onu görəcək çox sevinir. Onu sevdiyini bildirir. Süd stəkanı Humayın əlindən düşür. Cəmil sımış stəkanı öz qırılmış ürəyinə bənzədir. Humayın dilindən onu sevdiyini eşidəndə sevincindən dəli olur. Dördüncü pərdə. Cəmil və Humay evlənib. Turxan bəyin evinə gəlmişdilər. Turxan bəy heç razı deyildi ki, oğlu buradakı imkanlı qızı qoyub, gedib kasıb Humayla evlənsin. Turxan bəy qonşuya gedir. Arslan bəy bayrama xəbər verir ki, fayton göndərəcəm. Maral çıxar qapıya gedərik qoşulub. Sonra Turxan bəy, Nadir bəy və bayram gəlirlər. Turxan bəy Cəmillə Humayın sevgili olmasını istəməsə də, Nadir bəy buna etiraz edir. Turxan bəy Humayı istəmirdi ki, çox açıq-saçıq geyinir. Bu, dinimizə çox ziddir. Sonra bir qoca qazı gəlib Turxan bəyə deyir ki, özün adlı sanlı adamsan, amma gəlinin açıq geyinir. Şəriət qaydalarına əməl etmir. Nadir bəy əsəbləşir, qazını qovur. Buna görə də Turxan bəy Cəmilə əsəbləşir ki, başımızı yerə soxdun sən. Cəmil də deyir ki, əgər istəmirsənsə bizi, elə bugün çıxıb gedərik. Nadir bəy də Turxan bəyi sakitləşdirməyə çalışır. Nazlı ilə Maral bircə söhbət edirlər. Maral Nazlıya Arslan bəylə qoşulub qaçmaq istədiyini deyəndə, Nazlı heyrətlənir. Bu işin böyük fəlakətə gətirəcəyini deyir. Çünki getsən, Turxan bəy səni də Arslan bəy də sağ qoymayacaq. Anan da fikirdən dərddən öləcək. Maral öz-özünə götür-qoy eləyir. Bayram gəlib deyəndə ki, Arslan bəy qapıda gözləyir, Maral deyir ki, get deyir ki, indi gəlmirəm, başqa vaxt gedərik. Gedib Bayram deyir. Arslan bəy dözməyib gəlib təcili içəri girir. Maralın əllərini tutub onu dilə tutur. Bu vaxt Turxan bəy girib onları belə görür. Tapançasını çıxardıb Maral nişan olur, sonra Arslanı vurmaq istəyəndə o yaralanır. Onun üstünə gəlib onu yaralayır. Humay içəri girib bu mənzərəni görür. Maralın üstünə yıxılıb ağlayır. Maral anama məndən salam de, deyib sağollaşır və ölür. Nadirlə Cəmil də gəlib heyrət içində Turxan bəyin üzünə baxırlar və əsər beləcə yekunlaşır.